Dəyərli izləyicilərimiz, Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev Parkı ilə üzbəüz Abşeron City yaşayış kompleksində əla təmir olunmuş orijinal 2 otaqdan 3 otağa düzəlmə mənzil satılır. Mənzilimiz 16 mərtəbəli tam yaşayışlı binada yerləşir. Yataq otağının birincisi ilə tanış olduq. Bura giriş isə koridor hissəsidir. Koridorun baş tərəfində sanuzel yerləşir. Aksesuarlar quraşdırılıb, pərdəli lüsturlar asılıb. Keçək ikinci yataq otağı ilə tanış olaq. 16 mərtəbəli binanın hündür birinci mərtəbəsidir. Qiymət 95 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub. Bu hissədə qonaq otağı. Qonaq otağının baş tərəfində yerləşir mətbəx. Əlavə nə sorunuz olsa, əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.